Usikum ve nefsi bi tekvallah. Size ve özüme ilahi tekvaya riayet etmeyi tövsiye ederim. Her bir insanın hayatında müxtəlif meseleler olur. İnsan o meseleler hakkında düşünür. Bəzən keçici meseleler olur. Həmin anda o haqda düşünür. Amma hayatının en mühüm meselesi değil. Məsələn, bir insan hayatının bir mərhələsində xəstələnə bilər. Fikrini xəstəliyi məşğul eləyə bilər. İnsan üçün sağlamlıq hər bir halda önəmlidir. İnsan sağlam olmalıdır və xəstə olanda narahat olur, sağalmaq haqda düşünür. Amma həyatının ən əsas məsələsi bu deyil. Həmin anda, həmin mərhələdə fikrini məşğul edir. Xəstəlik bir maniyədir, istəyir aradan aparsın və həyatına davam eləsin. Həmin məqamda onu düşünür. Bəzən həyatda maddi sıxıntı olur, problem olur. İnsanın fikrini müəyyən qədər məşğul eləyir. Bəzən ailədə problem olur. Ailəsində nəsə bir müşkül olur, problem olur. Onun fikrini müəyyən qədər məşğul eləyir. Amma ən əsas məsələsi nədir həyatın? Düşündüyü ən əsas məsələ nədir? Bu çox önəmlidir, bu çox vacibdir. O nədir ki, hər şeylə paralel onu düşünürsən? Həmişə zehnində, fikrində o var, onu yad edirsən. O nədir ki, həyatın əsas mövzusudur, əsas məsələsidir. Bax, o nədirsə, sən də o qədərsən. Həyatın əsas məsələsi nədirsə, qiymətin tam o qədərdir. Tam o qədərdir. Məsələn, deyirlər, əsas can sağlığıdır. Can sağlığı mühümdür, amma əsas deyil. Biri deyir, əsas odur, pulun olsun. Pul lazımdır, amma mühüm deyil. Biri deyir, əsas odur, hörmətin olsun. Hörmət lazımdır, amma mühüm deyil. Ən mühüm deyil. Ən mühüm məsələsi həyatın nədir? Bunun üzərində din təmərküzləşməni tələb eləyir, təklif eləyir. Bəli, bir mərhələdə ailədə problem ola bilər, bir mərhələdə dərs sənin üçün problem ola bilər, məsələn, oxuduğun bir yerdə problemin ola bilər. Amma həyatın əsas məsələsi nədir? Sən müxtəlif şeylər haqqında düşünürsən, evdən çıxırsan, benzin yoxdur, yanacaq doldurmalısan, nə qədərsə onu məşğul edir fikir, ki, gedim yanacağı doldurum, çıxım gedim. Amma da o qədər dəyərli bir fikir deyir ki, yanacağı doldurandan sonra da onun haqqında düşünəsən. O, həyatın axarında olan zəruri məsələlərdir ki, fikir bəzən onlara yönəlir, onlara diqqət yönəlir. Dinin əsas sözü nədir? Din buyurur ki, baxmayaraq ki, həyatda həmişə müəyyən məsələlər var sənin zehnini məşğul eləyir. Bu şübhəsizdir. Həyatın bir mərhələsində ailə ola bilər, bir mərhələsində dost ola bilər, bir mərhələsində müxtəlif. Buna baxmayaraq, əsas mövzunu müəyyən elə. Səni düşündürən əsas mövzunu təyin elə. Onun üzərində düşün. Bax, zikir bu mövzudur. Zikir haqqındakı biz cümə günləri danışırıq. Zikir bu barədədir ki, həyatın əsas mövzusu nədir? Biz çox zaman problemlərdən ona görə qurtula bilmirik ki, əsas mövzunu unuduruq, problemlər əsas mövzuya çevrilir həyatımızda. Problemlər insanı düşündürə bilər, amma heç zaman əsas mövzu olmamalıdır. Problemlər ona görə bəzən düyünə düşür, həll olmur ki, əsas mövzuya çevrilir. Səhərdən axşamazan zehni məşğul eləyir. Sanki həyatın imtihanları belə tənzimlənib ki, insanı əsas fikirdən yayındırsın.
Halbuki müəyyən qədər fikrin yayınması, yayınma demək olmaz, haçalanması təbiidir. Amma hər şeylə paralel bir ana xətt olmalıdır insan düşüncəsində. Və əsasən o əsas düşüncə insanın kimliyini müəyyən eləyir. İnsanın qiymətini müəyyən eləyir. Din bizə kömək eləyir ki, əsas məsələni müəyyən elə. Din bizə bunda yardımcı olur. Qur'an-ı Kerim'in ayələrinin üçdə biri qiyamət haqqındadır. Deməli, əsas məsələlərdən biridir. Önəmli məsələdir. Qiyamət. Həyatın əsas məsələlərindən biridir ki, Allah hey Qur'anında o haqda danışır ki, sənin də fikrivi bu məşğul eləsin, bu haqda düşün. Əbu Zər deyir, elə bir cənnət tanımadım ki, onun şövqündən adam yata bilsin. Elə bir cəhənnəm tanımadım ki, ondan uzaqlaşmaq fikriylə insan gözünə yuxu gedə bilsin. Fikir olanda bu həddə olmalıdır. Əsas məsələ buna deyirlər. Əsas məsələ budur ki, fikrivi məşğul eləsin, təsir eləsin, hər bir dəqiqə və anva təsir eləsin. Allah bizim fikrimizi nəyə məşğul etmək lazımdır, onu Quranda qeyd edir. Quran oxuyun, buna görə deyirlər. Yoxsa deyir, nə qədər məsələn ayə oxumusan, Quranı neçə dəfə xətm eləmisən. Önəmli dəfəsi deyil, neçə dəfə. Önəmli olan budur ki, nəyi nəticə çıxartmışsan. Quran bizim fikrimizi səhmana salır. Önəmli məsələləri bizə çatdırır. Məsələn, hərə bir şeyi şişirdir də, deyil, elə adamla oturdur ki, fikri təsir eləməz. Adam var ki, elə dostu ki, əhəmiyyətsiz şeyi şişirdir, əhəmiyyətini azaldır. Bizim cümlənin ilə başlayır, gördün filan şey, görsün elə bir başlamalı bir cümlə deyildi o. Əhəmiyyətsizi əhəmiyyətli cilvələndirir, lazım olanı unutturur. Amma Quran niyə deyirlər oxuyun? Quran qaydaya salır, tənzimləyir fikri. Açırsan, oxuyursan, tərcümə ilə deyir oxu. Başa düş. Məsələn deyir, İzə vəqaatil vaqiə, leysəli vəqaatiha kazibə. Qiyamət qopdu deyir, vaqiə yəni həqiqət, olacaq bir şey. Leysəli vəqaatiha kazibə, olacağına heç bir şübhə yoxdur. Açırsan, görürsən ki, deməli, mühüm məsələdir. Nəbə surəsini açırsan, deyir, əmmə yətəsə əlun, soruşurlar bir-birindən. Nə haqqında? Ənin nəbə el adim, böyük xəbər haqqında. Elə bil ki, məsələn, tamaşaçıları cəlb eləmək üçün efirdə, necə deyirlər televiziyalarda, deyir ki, gözlüyün mühüm xəbərimiz var sizə. Mühüm, çox mühüm xəbər var. Anons gedir, məsələn, müharibə dövründəki dövlət başçısının çıxışı olacaq, cəmaat mühüm bilir deyə diqqət kəsilir. Önəmlidir. Allahın da kitabı deyir, diqqət, diqqət, önəmli fikir deyəcəm sizə. Mühüm xəbər. Əmmə yətəsə əlun, ənin nəbə il adim. Mühüm xəbər, böyük xəbər. Biz isə xətm eləmək üçün oxuyuruq. Diyanasan, deyəsən, bu nədir ki? Allah deyir ki, böyük bir xəbərdir bu, mühüm xəbərdir, vacib xəbərdir. Nədir bu? Önəm verilməsi lazım olan məsələdir. Həyatın əsas məsələsi olmağa layiq olsun bu. Ağlın göstəricisi budur. Ağıllı adam qiyaməti düşünər. Əqəlun nas ənzəruhum fil əvaqib. Ələl-əsəlam buyurur ki, insanların ən ağıllısı aqibəti düşünəndir, uzaq görəndir. Yəni, sonu görən, sonu görən, aqibəti düşünən. Yəni, təqvallıq ağıllıq deməkdir. Təqvalı adam axırı görən adamdır. Əgər təqva ağıl sayılsaydı, cəmaat həyat yoldaşı seçəndə özünə təqva meyarı ilə seçər. Deyər, bu ağıllıdır, düz idarə edəcək ailəni. Çünki bu axırı görür, qiyaməti düşünür. İşçi tapanda təqva meyarı olardı. Deyər, bu yaxşı işçi ola bilər, çünki axırı görür. Axırı görmək insana elə bir ağıl verir ki, insan həyatında ağıldan istifadə edir, inkişaf edir. Ağıl kitablarda deyil, ağılı öyrətmirlər. Elm verə bilər kitab sənə, amma aqibəti düşünmək, əsas məsələ ilə məşğul olmaq, Allah da qəribə bir iş görüb. Önəmli məsələni aparıb axıra, qiyaməti aparıb axıra, deyirin də onun haqqında düşün ki, uzaq görən olasan, sonu görəsən,
İndi deyil o. Ki deyil, burnunun uzun görmür. Aparıb ən axıra deyil onun haqqında. Düşün ki, ağlın inkişaf eləsin. O ağlı başda həyatda praktikaya tədbiq elə. Ona görə idarəçiliklə təqva bax belə uzlaşır bir-birinə. Ona görə İmam Zaman dövründə effektiv idarəçilik olacaq. Niyə? Çünki hamısı uzaq görən, axırı görən, axirəti görən insanlardır. Axirəti görmək təkcə mənəvi kateqoriya deyil, əqli kateqoriyadır, düşüncəyə aid olan məsələdir, fikrə aid olan məsələdir. Ağlın meyarı sadəcə səni düşündürən məsələlərdir. Fikrivi məşğul eləyən məsələlərdir. Uzaq görən adam doğrudan da uzağı görən adamdır. Sözüm nədir? Qiyaməti düşünməkdən də daha mühüm nədir? Əhl-i beyti düşünmək. Qiyaməti düşünməkdən, yad eləməkdən də daha mühüm əhl-i beyti düşünməkdir. Əhl-i beyti yad eləməkdir. Yəni, əsası budur. Onların içində ən mühümü hansıdır? İmam Zamanın zuhurudur. Əhl-i Beytin zikrinin içində ən mühümü İmam Zamanı və onun zuhurunu düşünməkdir. Çünki İmam Zamanın zuhuru Əhl-i Beytin tam mənada zuhurudur. Li yuzhirahu aləddini kulli. Əhl-i Beyt tam bir dəfə zuhur eləyəcək İmam Zamanın timsalında. Qiyamətli düşünməkdən daha çətindir. Əhl-i beyti düşünmək bir mənada. Niyə? Çünki qiyamət ölümdən sonradır. Ölüm isə insan üçün istər-istəməz mühüm bir məsələdir. Ölüm və ondan sonraki vəziyyət. Bu sənə şəxsən önəmli bir məsələdir. Sanki bir mühüm hadisədən sonra gəlir deyə adamı düşündürür istər-istəməz qiyamət. Amma İmam Zaman zuhuru, elə bir məsələdir ki, xeyli dərəcədə böyük adam olmalısan ki, fikrivi o məşğul eləsin. Çox böyük adam olmalısan. Onu aram-aram özün düşünməlisən. Ortada hansısa qiyamət partlayışı yoxdur. Deyəsən, ay Allah, qiyamət olacaq, ondan sonra görəsən nə olacaq? Məsələn, yer lərzəyə gələcək filan. Allah sanki bu partlayışla diqqət fikri yönəldir. Amma İmam Zamanın zuhuruna belə bir partlayış yoxdur axı ki, səni diqqətini çəksin. Ölüm yoxdur ortada ki, sənə diqqət kəsilməyə və yardımcı olsun. Kaş həyatımızın ən böyük məsələsi İmam Zamanın zuhuru olsun. Əhl-i Beyt çox çalışıb, bütün Peyğəmbər və Əhl-i Beyt, bütün imamlar, Peyğəmbər və imamlarımızın hamısı çox çalışıb ki, diqqətimizi ora yönəltsinlər. Bir dəfə uzanıb Peyğəmbər dincəlir. Hərdən səhabələrlə səfərdə də olurlar, bir yerdə dincəlirdi. Söz axirə zamandan düşdü, Həzrət Əli də oradaydı, danışırdılar. Birdən deyir, toyunlaş durdu ayağa Peyğəmbər. Dedi, yox, elə deyil. Lazımı qədər əhəmiyyət vermişsiniz. Başladı axirə zaman imtihanlarından danışmağa ki, dindarlar necə imtihan olunacaqlar. Xüsusilə də görünür get-gedə ki, ən böyük imtihanlar, bütün böyük hadisələr dindar camiyənin içində baş verir. Fikirlərin düz qalması, istiqamətin düz qalması. Allah sanki bütün hadisələri elə tənzimləyir ki, yoxlasın, görsün ki, kim doğru fikirdədir. Fikrinə ağılla bağlanıb, hisslə bağlanmayıb, emosiyayla bağlanmayıb. Bunların hamısını imtihana çəkir.